sevib əsəbdik. Kompüter soğukalıqda okumam. Atanam ək gəldi. Atanam özümə Instagramla videolarımı gözdü. Aşağı yapbarım gəldi, yapbarım ək gəldi. Hazır ikinci ayında. Zor, yaxşı ortada yoxdur. Word, Excel, PowerPoint, aslan ötdik. Word'da nərsələrin yaratış, kim? Canva'da nədən əm işlədik? Canva'da səl asaraq əkən. Həm mərcəz özündə buladı. Rəsmələrim özündə tapasayız. Mən Canva'da köp nərsə işçiməm. Özümüz sıyıqmın, atəvi gəsətlik sıyıq. Özümüz nətəmənlə yaratıq. Nərsələrin yaratıq, reklam atıq. Mən özü əvvəl bilməsədim. Word, Canva, məsələrini bilməsədim. Hazır bir yerə gəlib, həm mərcəni bilib aldım. Ulaysam şu reklamatı, dizayn asınlərini yaratıb, reklamatı asınlərini.